Dedi bu prezident seviyesinde, prezidentin özü bilir, özü gösteriş verir ki gelsiniz onların hamısına, yoxsa biz kimi ki sizə işkəncə verək bu boydadan. Yani o satın uşaqları, o bizə işkəncə verən o qara maskallar deyir ki, bu prezident deyir ki biz gəlmişik bura. Prezident olmasa, yani biz Hikmət Həsənov kimdir ki biz gətirə bura. Yani bizi prezident göndərib bura, şəxsən gelsiniz orada araşdırırsınız. Yani prezidentin özünü xəbəri var. Prezident olmasa biz kimisi öldürə bilmərik burada. Bu boyda biz işkəncə verib adam öldürmüşük. Belə-belə bizə deyirdilər. Deyirlər, yani prezidentin özü göndəribdi. Hətta mənim orada göz açıq keçirtmişlər bir dənə necə bir böyük otağıydı. Yenə də necə deyim, üzr istəyirəm ifadəmə görə. Kimin arxasında putulka var idi, necə deyim, qan axırdı. Nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Yumurtanın qiymətini süni şəkildə şişirdənlər, məsuliyyətə cəlb olunsunlar. Orqanla mənə astılar. Cinsi orqanımdan astılar məni. Həm qoluma, həm qılçamla, elə ki boşaldırdılar qolumu, qılçamı, cinsi orqanıma ağırlıq düşürdü. Məni necə astılar? Onu jilka ilə, çox güman ki jilka idi, kəndiri nə iləsə asırdılar. Nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Komandir idi, səhv eləmirəmsə, bilmirəm, görmürdüm, göz bağlı idi. Və orada belə bir ifadə işlətdi ki, Cənab Prezidentin tapşırığıdır, ölsələr də belə qanı halal. Bu dağılan yerlərdən elə bil ki, deşdilər buradan, buradan toku verdilər mənə. Barmağımdan da toku verdilər, ağzımda lamışqa qoydular. Lamışqanı ağzımda yandırdılar, yəni gözüm bağlı idi, o yananda mən hiss eləyirdim ki, o yandı. Birini partlattılar ağzımda. O özü yandı, partladı ağzımda. Dilim, zadım hamısı açılmışdı. İkinci lamışqanı qoyanda dedilər ki, bunu gəl xayasından verək toku. Xayadan da bağlayanda ən birinci mənim bir xayada iki yeri, yəni dəyişik bir arxama saldılar kabelin birini. Arxama. Arxa keçəcəyimə. Bəli, arxa keçəcəyimə saldılar. Bəli, ora belə zorla saldılar. Birini də şeyimə bağladılar. Hə, xayama cinsiyyət bağlayıb, orqanına. Bəli, cinsiyyət orqanıma bağladılar, toku verdilər. Nəyi, necə, nə vaxt etmək lazımdır? Bunu mən bilirəm. 4 il əvvəlsin mən şikayət etməyimin səbəbi də oldu ki, çünki orada belə bir şey dedilər ki, prezidentin xəbəri var. Prezidentə mərzə olunub, bunu Müdafiə Naziri ifşa edib. Müdafiə Naziri ifşa eləyib, prezidentə mərz olunur ki, biz indi araşdırırıq, yəni belə araşdırırıq. Toku bağlayırdılar, sonra getdiyim yerdə qıbrana var. O nə deyilə? Bilmirəm, bura nə isə şampunu da soxdular, getdi burada, bu qoluma, burada da şampunu soxdular, soxdular, bir də kəlbətinlə. Onun neyini, kəlbətini? Kəlbətini də dartıb qopardırdılar. Dartıb qopardılar, ha. Sonra ne dediler? Kürəyimə, kürəyimə aç görün. Nəli vaxtı yana. Onu neyini dediler, ona neyini dediler? Ona üstotu, yandı, kulen kanarıdır, tökürdüler. Sonra duzu, arağı, üstotu tökür, patikanın altına sürtürdü. Ya kulen, şey, kulen kasana kalkmak. Gözüm damızı. Ne bilir neki be kulen kalkmak? Yanında bilir, bir yeriydi. Ha, tökülürdü, ha. Tökülürdü dərinə. Sonra yerə getdiyim yerə. Onu yavuq bir dəqiqə, yandırandan sonra nə edirlər bə? Duzu töküldü. O yanığın üstündə. Yanığın üstündə. Arağı töküldü, patikanın altına sürtüldü verimə. Nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Oradan gəldi, dedi ki, mənim buradan şeylə dəmir idi, kapron idi, bilmirəm. Ağzıma belə vururdu. Çəkdi aşağı, qayıt dedi ki, bunu elə bilirəm ki, buna məni başqa bir, mən tanımırdım, mən bilmirdim kimdir. Yəni, bizə işgəncə verən idi, yoxsa əsgər idi mi? Onun cinsiyyət orqanını mən ağzıma məcburi orada verirdilər. Nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Hələ burasına kimi deyəcəm, məni oğlumu sizə bağışlayın. Oğlum, bilməm, sizə dedi deməli. Yəni, oğlumu məcbur elətdirib, oğlumu başıma kimi işlətdirmişlər. Nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Nəsə sizə bağışlayın, hələ orasını da deyəcəm də. Yəni,
şlanka kimi yer edirdiler adama. Sənə heyecan. Hə, bəli. Onların plus... Nə şlanka? Bu, indiki hamam şlanklar zadı yoxdur. Ağır kapı. Bəli, bəli. O, bir dəqiq heç dubinka onun yanında heç nədir. Onunla döyürdülər. Onunla belə işkəncə verirdilər. Nə bilim, ağırlara nə gələr eləyirdilər. Deməli, bu ağ kapının şlanqla səni bəli. Arfa keçəcəyindən. Bəli, bəli. Deməli, zorluyub. Bəli. Başqa nə eləyiblər? Başqa yanı gözümdə olmamışam. Belə ki, bilirəm ki, toka çox veriblər məni. Suda boğublar. Qasığıma verirlər, bir gün ağzıma beləncik huşsuz vəziyyətə düşürdüm. Aparırlar, bilmədim, iynə-müynə vururlar, gətirirlər, ayrırdım, deyirlər, bu çox dözümlüdür də. Buna yanı belə işkəncələr azdır. Bu, ancaq boynunu alsın, elə desin ki, mən işləyirik, bıraxaq. Sən o dediyin qaydada zorlayan daxı keçəcəyini o şlankı belə keçirdən də. Tək şlankla zorlayıblar, yoxsa başqa alətlər? Yox, şlankla, armaturla. Armatur da salıblar sənə. Və necə dözürün qadır sən onu? Yıxılı, ayaqlarının altına alıb saxlayırlar, məcbur elə belə eləyirlər. Yəni, ta belə deyək ki, o tam istədikləri kimi olmurdu da, onlar yəni məcbur eləyirlər ki, elə belə. Aydın, sən danışırsan, mən artıq özümü yaxşıdırəm də. Armaturla arxa keçəcəyinə zorluyurlar armaturu. Armaturu sarıdılar arxa keçəcəyinə. Tam şlankı var. Bəli, bəli. Nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Bir dənə butulka gətdilər. Bu butulka pivə butulkasına oxşayan bir butulka idi. Interesting butulka. Onu gətirdilər, məni möhkəmdən tutdular. 2 nəfər, 3 nəfər. Məni məcbur elədilər o tutdurmağa. Ora yaxınlaşdırdılar. Otuzdururlar. Oradan durdum. Qapıdan çıxanda arxadan təpik vurdu. Dedi, get. Zorladılar da mı? Bəli. Nəyi, necə, nə vaxt etmək lazımdır? Bunu mən bilirəm. Bunu mən bilirəm. Bunu mən bilirəm.